Miqyas məsələsi ilə davam eləyək. Miqyası 1 sm-də 300 km olan xəritədə A və B məntəqələri arasındakı məsafə 12 sm-dir. Miqyası 1 sm-də 40 km olan digər xəritədə bu məntəqələr arasındakı məsafə nə qədər olacaq? Deməli, bizə iki xəritə verilib, miqyasları fərqli-fərqli. Miqyaslar fərqli olduğu üçün oradakı məsafələr də bir-birindən fərqlənəcəkdir. Yəni ki, birinci xəritədə olan məsafə əgər 12 sm-dirsə, ikinci xəritənin miqyası dəyişdiyi üçün artıq onda 12 sm olmayacaq. Bizdən də ikinci xəritədə neçə santimetr olur məsafə? A və B məntəqələri arasındakı məsafə nə qədər olur? Onu soruşur. Deməli, buradan belə yazırıq. 1 santimetrə 300 kilometr, gördüyünüz kimi. A və B məntəqələri arasında məsafə, xəritə üzərindəki məsafə 12 santimetrdir. Santimetrin altından santimetr yazırıq, yəni 1 santimetrin altından 12 santimetr yazırıq. Bəs realda neçə kilometr olar, onu bilmirik. Ona görə x kilometr yazırıq. Tənasübdə çarpaz vurulur, x 1-ə vurulur x, 12 300-ə vurulur, eləyir 3600 kilometr. Deməli, xəritə üzərindəki A və B məntəqələri arasındakı məsafə 12 santimetrlik məsafə realda 3600 kilometrdir. Bu səfər isə ikinci xəritəyə baxırıq. İkinci xəritədə bizə verilib ki, 1 santimetrə 40 kilometr. Xəritədəki məsafə dəyişsə də, əlbəttə ki, yer kürəsindəki məsafə dəyişmir. Kilometrin altından kilometrdə yazırıq, tapdığımız o 3600 kilometri. Bəs ikinci xəritədə həmin 12 santimetr neçə santimetr olar? Biz onu bilmirik, ona görə x santimetr yazırıq. Tənasübdə dediyimiz kimi çarpaz vurulur, x vurulur 40-a, 40x bərabərdir. 3600 vurulur 1-ə, eləyir elə 3600. X bərabərdir. 3600-ü də 40-a böləndə eləyir 90 santimetr. Doğru cavabımız E bəndi.